Azərbaycan Prezidenti İlham Əliyev yenidən qurulan 220-110 kilovoltluq və yeni tikilən 135-10 kilovoltluq Xırdalan yarımstansiyalarının açılışında iştirak edib. Dövlət başçısı Xırdalan yarımstansiyasında yaradılan şəraitlə tanış olub. Yarımstansiyanın istismar müddətini başa vurduğuna və artan tələbatı qarşılaya bilmədiyinə görə tam yenidən qurulub. Prezident İlham Əliyev məsafədən idarə olunan SCADA dispetcher sistemi vasitəsilə yeni tikilən Xırdalan yarımstansiyasını işə salıb. Bildirib ki, qəzaların qarşısının alınması və istehlakçıların keyfiyyətli və fasiləsiz elektrik enerjisi ilə təchiz edilməsində bu stansiya mühüm əhəmiyyətə malikdir. Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Abşeron rayonunun Xırdalan şəhərində 3 saylı məktəb-liseydə yaradılan şəraitlə tanış olublar. Dövlət başçısının 2019-cu ilin yanvarında imzaladığı sərəncamla bu təhsil müəssisəsinin 1176 şagird yerli korpusu əsaslı təmir olunub və 1200 şagird yerli yeni əlavə korpus inşa edilib. Yeni tikilən korpusda müasir sinif otaqları, informatika, hərbi hazırlıq, əmək təlimi, məktəbə qədər hazırlıq kabinetləri yaradılıb və zəruri dərs vəsaiti ilə təchiz olunub. Burada həmçinin STEM, elm, texnologiya, mühəndislik, incəsənət, riyaziyyat otağı, laboratoriyalar, akt zalı və açıq idman meydançası yaradılıb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Abşeron rayon mərkəzi xəstəxanasının yeni inşa edilən binasının açılışında iştirak ediblər. Xəstəxanada yaradılan şəraitlə tanış olublar. 150 çarpaylıq tibb müəssisəsi ən zəruri avadanlıqlarla təchiz olunub. Burada dünyanın aparıcı şirkətlərinin avadanlığı quraşdırılıb. Xəstəxanada cərrahiyyə, terapiya, pediatriya, reanimasiya, dializ və digər şöbələr, həmçinin laboratoriyalar fəaliyyət göstərəcək. Bu binaya Abşeron rayon mərkəzi xəstəxanasının nəzdində olan mərkəzi xəstəxana, Abşeron rayon poliklinikası, Abşeron rayon uşaq poliklinikası və təcili və təxirə salınmaz tibbi yardım şöbəsinin köçürülməsi nəzərdə tutulub. Yeni tibb müəssisəsində yaradılan şəraitlə tanışlıqdan sonra Prezident İlham Əliyev Azərbaycan televiziyasına müsahibə verib. Bu yeni tikilmiş xəstəxana bizim səhiyyə sahəsindəki fəaliyyətimizi əks etdirir. Bildiyiniz kimi son illərdə bir çox xəstəxanalar tikilib və onların da müəyyən standartları var. Həm memarlıq baxımından, həm avadanlıqlar da təchizat baxımından. Ona görə əminəm ki, bu xəstəxanada vətəndaşlara keyfiyyətli tibbi xidmət göstəriləcək. Çünki bütün müasir avadanlıqlar burada quraşdırılıbdır. Bir də ki, xəstəxana eyni zamanda həkimlərin iş yeridir. Və burada 200-dən çox həkim və bütövlükdə 600-dən çox tibb işçisi çalışacaq və ona görə onların da iş şəraiti təbii ki, çox müsbətə doğru dəyişir. Və əminəm ki, burada göstəriləcək tibbi xidmət vətəndaşların sağlamlığını təmin edəcək, bərpa edəcək və bu xəstəxananın inşası bir də onu göstərir ki, bu sahədəki fəaliyyətimiz ardıcıl şəkildə davam etdirilir. Azərbaycan Prezidenti və xanımı paytaxtın Yasamal rayonunda yeni salınan meşə tipli parkın açılışında da iştirak ediblər. Dövlət başçısının tapşırığına əsasən salınan bu parkın ümumi ərazisi 4 hektardır. Vaxtıyla bu ərazi bəzi adamlar tərəfindən satışa çıxarmaq niyyəti ilə zəbt olunub. Məhz Prezident İlham Əliyevin müdaxiləsindən sonra bu proses dayandırılıb və bu torpaqlar dövlət fonduna qaytarılıb. Yeni salınan parkda yaşıllıq zonası ərazinin 70%-dən çoxunu əhatə edir.